Salam müəllimlər, bu Şəbnəm müəllimin hazırladığı sınağın izahını verirəm. Deməli, bu sınaqda biz baxırıq ki, birinci testdə, yəni yazılmayıb da burada nəyi tapmaq lazımdır. Biz özümüz baxanda görürük ki, burada quantifiers var, isim var, article var. Yəni belə deyək də, quantifiersdır, isimdir, article'dır. Bunlar qarışıq verilib. Biz burada nə etməliyik? Baxaq görək. Məsələn, A variantında many verib. Many'nin yanında gələn isim cəmdir. Xeyr, cəm deyil. Deməli, bu variant səhvdir. B variantında bread sayılmayan isimdir. Sayılmayan isimlə biz bilirik ki, cəmləmək olmaz, artikel vermək olmaz, rəqəm vermək olmaz. Deməli, B variantı səhvdir. D variantında isə C variantında isə biz baxırıq ki, some pens düzgündür. İlk baxışdan C variantı düzgünmüş kimi görsənir, amma diqqətli olmalıyıq. Book sayılan tək isim olduğuna görə artikla ehtiyac duyur. Ona görə C variantı da səhvdir. D-də heç bir problem yoxdur. Samdan sonra cəm isim gələ bilər. Cins də cəm isimdir. Olar. Yeni sözünün orada heç bir səhvliyi yoxdur. Bəzi yeni şalvarlar deyə bilərəm. Ya da biraz yeni şalvara ehtiyacım var deyə bilərəm. E variantında isə those information səhvdir. Çünki information sayılmayan isimdir. Sayılmayan isimlə müəllimlər ya zət ya zis işlənməlidir də. Ona görə də E variantı səhvdir. 2-də isə biz necə tapa bilərik? Ümumiyyətlə, nə müəllim, nə şagird, yəni testdə hamıya aiddir də bu izah. Yəni, bunlar abituriyent suallarıdır. 2-də artikel istəyir bizdən düzgün. Biz baxırıq ki, hava sözü sayılmır, yağışlı hava. Hava sözü sayılmırsa, mən onun qarşısında yenə də E artikel işlədə bilməyəcəm. Deməli, burada B variantı ilə E variantı yanlışdır, onları çıxdım. Cavab qaldı A, C, D. A, C, D qaldı. Deməli, garden sözü, bağça sözü sayılan isimdir də. Necə ki, book'u tək verə bilmirəm, garden sözünü də tək verə bilmərəm. Yəni, boş qoya bilmərəm. O artikelin işlənməlidir. Ona görə də D variantını çıxıram. Cavab qaldı A-nın C variantı. Deməli, biz burada artıq D artikli birinci tərəfdə olacaq. Buna şübhə yoxdur. Yəni, yağışlı havaya görə. İndi müəllimlər, bax, deyir ki, bizim evimizin bağçası. Bizim evimizin bağçasıdırsa, bu məlumdur. Yəni, burada the garden olmalıdır. Elə bildir ki, evin bağçası. The garden of the house. The house verməyib, our house verib. Fərqi yoxdur. Bizim evin bir bağçası demərəm, axı, evimizin bağçası. Yəni, məlum bağçası. Evin bağçasını sulamadım. Yəni, məlum bir bağçadan söhbət gedir. Yağış yağıb deyə də sulamağa ehtiyac qalmayıb. Yəni, doğru cavab burada A variantıdır. C variantını vursam, bizim evin bir bağçası olacaq. Yəni, bu məntiqsizdir. Of varsa, ümumiyyətlə, ofun hər iki tərəfində də müəyyənlik artikli işlənməlidir. Müəyyən bir şey olmalıdır. E ola bilməz. 3-də həmişə bu əvəzliklərdə, bunların izahı YouTube-da var, üzr istəyirəm, Instagram səhifəmdə var. 5 dənəni yazıb bir-bir onları izah vermişəm. Deməli, the others və otherslar var, D variantı ilə E variantı. Onlar cəmə bərabərdir deyə. Onlardan sonra, elə bilməsən, bunlar bərabərdir, biz Z əvəzliyinə, onlara. Bunlardan sonra tək gələ bilməz xəbər. Yəni, Z izləyə bilməzsizsə, bunlardan da sonra izləyə bilməzsiz. C variantında olan another'dan sonra isim gəlməlidir. Özü sayılan tək isim gəlməlidir. Məsələn, book. B variantı ilə A variantı qalır. A variantında AZ-dən sonra xəbər gəlmir birbaşa. Yəni, isim gələ bilər, isimə uyğun xəbər gələ bilər. Ona görə də cavab qaldı B variantı. Və yaxud belə deyə tapa bilərsiniz. Konkret bir dənə cavab cümlədə, nöqtədən sonra tək xəbər varsa, cavabınız da azədir. Və yaxud verilən cümlədə rəqəm 2-dirsə, tudursa, yenə də cavab Z azədir. Deyir ki, 2 kilsənin biri şəhərdə yerləşir, şəhərdə 2 dənə kilsə yerləşir, biri katolik kilsəsidir, digəri luterandır, digəri, yəni yerdə qalan digəri, Z azə olmalıdır. Ona görə belə, 4-də isə of var, evrədən sonra of gələ bilməz, onları çıxıram, qalanlarından sonra of gələ bilər. Mən o zaman nə edirəm? Xəbərə baxıram, müəllimlər. Xəbərim həz olduğuna görə, burada mənim cavabım 2 olmalıdır. Yəni, C variantı olmalıdır. Bunları bir dənə nişanlayaq. Deməli, burada B variantıdır, burada da dedik A variantı oldu. 5-ci testə baxırıq. 5-ci testdə əvvəlcə gəlin uzlaşma eləyək. Baxın, when-dən sonra, ikinci tərəfdə when var da, düzdür.
When I nöqtələr. When-dən sonra zaman have, has, had gələ bilməz. Deməli, A variantında have visited olmayacaq. C variantında had visited olmayacaq. Uzlaşmaya keçək. Cleaned edi varsa keçmiş zamandır. Am indiki zamanda uzlaşmır. D variantında will gələcək. Visited keçmiş zamanda uzlaşmır. Cavab qaldı E variantı. Yəni uzun bir vaxtdan sonra ona baş çəkəndə saatlar olmuşdu ki, o evi təmizləyirdi. Jane was speaking so calmly. Yəni elə yavaş danışırdı. O qədər astadan, hal-hazırda mənim danışdığım kimi səsim batıb mənim. Elə yavaş danışırdı ki, hakim görək neynədir? Hakim eyni sualı bir neçə dəfə verməli oldu, verdi. Burada need-dən sonra to gələ bilməz. C variantı səhvdir. Hadn't to deyə bir ifadəmiz yoxdur. Çünki had to-dan ayrıla bilməz. Onları bir-birindən ayırıb araya not qoya bilmərik. Otun to'su yoxdur. A variantı və B variantı arasında qalanda modallarda zaman uzlaşması eləmək lazımdır deyə A variantındakı kəni götürə bilməyəcək. Cavab qaldı B variantı. Because of the children's bad behaviors. Deməli, burada cümləni tərcümə eləməyə ehtiyacı yoxdur. Şərtdə də göstərib bizə feilin formasını istəyir. Feilin formasında biz bilirik ki, let və make-dən sonra tam sadə feil gəlməlidir. A variantında make-dən sonra to verib, D variantında to verib, E variantında to verib. Cavab qaldı B ilə C. C-də nə səhvdir desəz, axı ana üçüncü şəxsin təkindədir. Anı ilə make olmalıydı. Yəni siz uşaqlara belə öyrədə bilərsiniz ki, she go və yaxud da uşaqlar belə vura bilər testdə she go. Xeyr, she goes vurmalıdılar da. Üçüncü şəxsin təki mübtədi ilə xəbər indiki zamanda esi qəbul etməlidir. Make də təkdədirsə make olmalıydı. Ona görə də burada doğru cavab B variantıdır. Made them stay at home all day long. Bütün gün evdə qalmaq onlara əmr elədi. 8-də bizdən düzgün variantı istəyirsə, baxın, deməli burada deyir ki, onlar alman dilində bizim öyrəndiyimizdən də daha sürətlə danışa bilirlər. Bizim elədiyimizdən də daha sürətlə danışa bilirlər. İndi mən baxın, burada more quickly deyə bilərəm, bəli deyə bilərəm. Söhbət burada danışmaqdan gedir, hərəkətdən gedir. Mən də burada zərfi vermişəmsə, düppədüzdür. 2-də baxan kimi görürük ki, more longer deyə bir şey yoxdur. More-la bir yerdə istifadə oluna bilməz. 3-də görürük ki, as bigger as deyə bir şey yoxdur. Bunu vurmadım, bunu vurum, bunu da vurum. 2-də görürük ki, more longer bir yerdə ola bilməz. Demişik ki, müqayisədə ya more gəlməlidir, ya ir gəlməlidir. Görməmişlik eləyib, ikisini də bir yerdə gətirmək olmaz. İkisindən biri gəlməlidir. 3-də isə əzəzin ortasında adi dərəcə olmalıdır, bigger ola bilməz. Deməli, bu da səhvdir. 2 ilə 3 səhvdirsə, cavab qaldı 1 ilə 4. 4-də də maç vermişəm. Maçdan sonra müqayisə verməliyəm, vermişəm. Heç bir problem yoxdur. 9-da isə baxıram, bu da sifətlə zərfin yenə məsələsidir. Mən baxıram ki, xəstəlik, disease sözü xəstəlikdir. Xəstəlik sözü isimdir. Mən bilirəm ki, zərf isimə aid olmur, feilə aid olur. Sifət isimə aid olur. İndi strict sözü, strictly sözü mənaca eyni şeydir, ciddi deməkdir. Strict sifətdir, strictly, ly artırılıb deyə zərfdir. Söhbət isimdən getdiyinə görə lı-yıları yox, strict'i vurmaq lazımdır da, ya adı, ya deydi. Burada deyir ki, həkimlər deyirlər ki, bu ciddi xəstəlik bədənin içinə qısa bir vaxtda yayıla bilər sürətlə. Yəni, yayılmaq feildir deyə sürət yayıla bilər yox, sürətlə yayıla bilər. Yəni, burada zərf götürmək lazımdır. Quick də zərf deməkdir ya, amma bizə quicklə lazım idi yayılmaq sözünə görə. Adjective clause-larda, yəni təyin budaq cümləsində, belə deyək də, biz nəyə baxmalıyıq? Nöqtələrdən əvvələ. Yəni burada nöqtələr yoxdur. Əvəzinə where verib, nə bilim when verib, nə bilim who verib, whom verib və s. İndi A variantında baxıram. Deyir, elə gün idi. Bir gün idi. Necə bir gün idi? Haradakı hər şey pis görünürdü, pisə doğru gedirdi. Yəni burada day sözü gündür də. Burada nə vaxt ki, hər şey pisə doğru gedirdi və yaxud sadəcə which vermək olardı, cansız isimlə söhbət gedir. Yəni when olardı, burada zaman anlayışıdır da, when olardı. Niyə görə veya olsun ki, haradakı hər şey pis gedirdi? Elə bil hansısa bir yerdən danışırıq. Biz deyirik ki, gün idi də. B variantında deyir pis
rəsmilər, yəni bu vəzifəlilər deyək də, belə deyək, seçilirlər yaxşı vətəndaşlar tərəfindən. Hansı ki, səs vermirlər. Hansı ki, niyə olsun ki, söhbət vətəndaşdan gedirsə, citizendan, canlıdırsa, biz burada who qoyardıq da, who don't vote. Niyə görə which qoymalıyıq ki, which axı cansızdan işlənməli idi. C variantında deyir ki, he's the man about who we heard much. Baxın, who about-dan sonra whom gəlməlidir. Sözünüdən sonra fərqi yoxdur burada. About-dur, to-dur, for-dur, from-dur, fərqi yoxdur. Sözünüdən sonra whom gəlməlidir. Who gələ bilməz. Plus ikinci tərəfində də əvəzlik var. Əvəzlik xəbər. Yenə də whom gəlməli idi. Bunu vurdıq, hə. Ona görə C variantı da səhvdir. D-də deyir ki, there are some parts of the world. Deyir ki, dünyanın bəzi hissələri var. Harda ki, hətta indinin özündə belə insanlar yazmağı bacarmır. Bəli, söhbət burada dünyanın bəzi hissələrindən gedir, yəni yerdən gedir. Biz onu way ilə əvəz eləyə bilərik. Düzdür. E variantında nə səhvdir desəz, in way deyə bir şey yoxdur. In where olmaz. Çünki where sözü onsuz da harada deməkdir. Onun nə where in, nə in where deyə bir şeyə ehtiyacı yoxdur. Məsələn, biz bunu in which deyə bilərdik. In which, haradakı. In which desəydik düz olardı. 11-də complete sentence cümlə tamamlamanın birinci şərti həmişə yazıram ki, cümlə tamamlama, cümlənin sonunda hətta sual işarəsi görsəz belə sual formasında olmamalıdır. Baxın, A variantı sual formasındadır. Xeyr, when-i verib, sonra she-ni verib, sonra xəbəri verib, has gone to school. Yəni, burada səhvlik yoxdur. Cümlənin sıralamasında cümlə nəqlidir. Sadəcə when-dən sonra, what time-dan sonra və how long ago-dan sonra have, has, had gəlməz deyə, bitmiş zaman gəlməz deyə A variantı səhvdir. B variantında nə səhvdir? Yenə də B variantı baxaq. Görək, sual formasındadır. Xeyr, people are deyir, isə o sual deyir. Are people olsaydı sual olardı. Why özü nə üçün deməkdir? For da üçün deməkdir. Why for deyə bir ifadə yadınızda saxlayın, yoxdur. Nə üçün ola bilməz. C variantında does Lina have? Bu sualdır. Does önə keçibsə bu sualdır artıq. Complete sentence sual olmamalıdır. D variantında will say-dən qabağa keçibsə bu sualdır, olmamalıdır. Cavab qaldı E variantı. Our lesson will last. Nə vaxt bizim müddət dərsimiz sonlanacaq? Nə qədər müddət sona çatacaq? Yəni burada ona görə də will last gəlibsə, mübtəda xəbər gəlibsə, bu düzgündür. Deməli, complete sentence birinci şərti cümlənin heç vaxt sual olmasına sonunda fikir verməyin. Ya da cümlədə when-in, why-in, how many-nin sual sözlərin olmasına fikir verməyin. Cümləni sual götürməyin. Birinci şərt budur. When-dən, what time-dan, how long ago-dan sonra bitmiş zaman götürməyin. Why for deyə bir ifadə yoxdur. Ya da cümləyə diqqətli olun. Məsələn, üçüncü şəxsin təki varsa, məsələn, she go deyə bilməzsiniz. She goes deməlisiniz. Nə bilim, she are yox, she is deməlisiniz. Bunlara mütləq diqqət edin. 12-də isə have to-nun deməli sualı düzəlməlidir. Do, does-la. Deməli, siz axtarmalısınız do ya da does-a. B variantı ilə C variantı düzgündür. Amma cümləmiz təsdiqdəsə, biz inkar verməliyik deyə cavabımız B variantıdır. 13-də isə passive voice istəyir bizdən. Passive voice nədir? Yəni bilirik ki, əmizar feildə P2 formasında feildə, yəni əmizardan sonra, was were-dən sonra, will be-dən sonra modallara be artırılanda, should be, can be, could be və yaxud da have-in, has-in, had-in yanında bin olarsa P2 forması ilə bu modaldır. Bir də mən baxıram ki, had been stolen. Bu modaldır, bu passivdir. Yəni, mən evə çatanda anladım ki, kaşlokum uğurlanılıb. Kimsə tərəfindən uğurlanılmışdı. Had been stolen passiv quruluşudur. 2-də should be kept. Bu da passiv quruluşudur. 3-də passiv quruluşlu bir şey yoxdur. 3-də baxın, has offered verib, has-dən sonra been verilməlidir, yoxdur. Refused sözü ilə də tutaq ki, qabağında was were əmizar olsaydı, hə, passiv ola bilərdi. 4-də isə were exhausted. Burada ed sizi çaşdırmasın. Ona qalsa sonu edinən bitən sifətlər var. Exhausted yorğun, tired yorğun, bored sıxıcı, sıxılmış, nə bilim, excited həyəcanlı, interested maraqlı. Yəni belə ifadələrlə passiv demək deyil bu. Hər ed gördüyümüz bu passiv demək deyil. Qabağında was were əmizar olsa belə. Çünki bunlar sifətdir. 5-də isə apostrof s followed. Orada yəni düşünməyin ki, apostrof s orada has'dir.
Həzin də 1000-i yoxdur, bunu götürməyim, aha 1-2-ni götürüm. Xeyr, 1-2, 5-i götürün. Çünki by to men özü də göstərir. Tom tez-tez təqib edilir. İki kişi tərəfindən is followed to müəllimlər. Ofundan da biz bilirik ki, bu has ola bilməz. Bu isdir. Ofun hansı zamanın zaman zərfidir? İndiki sadə zamanın. 14-də deyir ki, Jane tez-tez öz nənəsinə Brightonda nənəsinə baş çəkir. Nənəsi qoca qadındır. 80-lərin üzərindədir. Tək yaşayır və yeməyini də tək bişirir. Hə. A-da deyir ki, o, yəni nənə də Jane-siz idarə eləyə bilməz. Niyə ki? Jane onunla yaşamır ki. B-də deyir ki, Jane bilmir necə bişirmək lazımdır. Burada elə bir şey demədi. C-də deyir ki, o həqiqətən də çox yaxşı idarə eləyir özü tənha şəkildə. By herself tənha. Bəli, tək tənha yaxşı yaşaya bilir. D variantında yazır ki, bir gün ümid edir ki, Jane onlara köçəcək, ona baş çəkəcək. Ümid eləmir, çünki Jane onsuz da tez-tez baş çəkir. E variantında da heç vaxt deyir, əvvəl getməyib, elə bir şey yazılmayıb bizə. Çünki deyir ki, tez-tez gedir. Ona görə burada C variantıdır. Yəni nənə çox qəşəng idarə eləyə bilir tək də ana. 15-də isə burada nədən danışır bizdə? COP29 tədbirindən danışır ki, 2024 noyabrda keçirilib Azərbaycanda keçiriləcək. Bu tədbir nə üçündür? 200 ölkədən çox adam, 200 ölkəyə yaxın liderlər burada bir araya gəlirlər və qlobal məsələləri müzakirə edirlər, diskas edirlər. İqlim dəyişikliyi ilə bağlı, məsələn, Yaşıl Dünya naminə qaz israfının azaltmağı və s. Əsas məqsədlər nədir burada? Yeni iqlim deməli razılaşmasıdır. Yəni burada developing countries, yəni inkişaf edən ölkələr xahiş edirlər ki, zəngin millətlər onlara dəstək versinlər. Hansı ki, bu iqlim dəyişikliyi ilə bağlıdır. Məsələn, su leveli, yəni səviyyəsi qalxır, hava pisləşir, nə bilim biomüxtəliflik belə deyək azalır, itirilir və bu belə vədlər də verilir, amma yerinə yetirilmir. Başqa bir fokuslanma nədir bu COP29-la bağlı? Budur ki, alimlər də xəbərdarlıq eləyirlər ki, tez hərəkətə keçmək lazımdır. Əgər keçirilməsə istilənə, nə bilim, planet daha çox isti olacaq, problemlər artacaq. Yəni bütün görürsüz bir-bir sözləri tərcümə eləmirəm. Ümumi mətnə baxıram, yəni asan sözləri ortaya çıxarıram. Yəni mən bunu dəqiqliyi ilə tərcümə eləyə bilərəm, amma mən çalışıram ki, bildiyimiz sözlərlə necə tərcümə eləmək olar. Ölkələr də deyir, gözlənilir ki, yəni planları update eləsinlər də. Yəni bu məsələn yenilənmiş enerji mənbələri, hansı ki küləklə, solar, günəş sistemi ilə, yəni enerjini belə deyə həyata keçirsinlər və burada görək nə məsələləri, yəni burada razılaşma, qlobal bir razılaşma üçün vacib bir addımı təmsil edir bu COP29. COP29 bax deyir harda keçiriləcək. Filin yanına gəlin baxın. Yazılıb ki, Bakıda keçiriləcək. Bakı sözündə burada mən yazıram. Bax C variantı. Sonra deyir məqsəd nədir? Məqsəd burada nə idi? Burada məqsəd o idi ki, iqlim dəyişikliyi ilə, ancaq görürsüz orada iqlim dəyişikliyi ilə söhbət gedirdi də. 17-də deyir ki, inkişaf etmiş ölkələr daha çox dəstək üçün niyə xahiş edirdi? Çünki onlar savaş içərisində problem, çətinliklərlə üzləşirdilər iqlimlə bağlı ya. Yəni demirdilər ki, mənə ev ver, mənə maşın ver. Onlar ancaq bu iqlimlə bağlı dəstəyə ehtiyac duyurlar. COP29-un ərzində ölkələrdən nə gözlənilir? Əlbəttə ki, update eləmək, planları yeniləmək gözlənilir və 19-cu suala da baxaq, ya da son olaraq baxaq. 19-da deyir ki, uzun yürüyüşdən sonra Cina tamamilə necə hiss eləyirdi ki, özün istirahət ehtiyacı duydu. Özün yorğun, exhausted hiss eləyirdi, enerjili hiss eləyirdi, yoxsa fokusunu itirmiş hiss eləyirdi, joyful, sevincli, əyləncəli, xeyr. Sadəcə yorğun hiss elədi və dincəldi. 20-də isə deyir ki, mən parka getmək istəyirdim. Sonra görək nə oldu? Yağış yağdı, evdə qaldım. Amma yağış yağdı, mən evdə qaldım. Amma